Telefonuma zəng çatmayacaq. Özünüzdən müğayət olun. Mən şəhid olacağam, amma bilirəm ki, qanım yerdə qalmayacaq. Şəhid Xalid Məcnunovun sonuncu sözləri belə oldu. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər, qaldır zəfər bayrağını. Qobustan rayon Poladlı kəndində dünyaya göz açıb qəhrəmanımız. Zəhmətkeş ailədə böyüyən Xalid hər zaman ailəsinə, vətəninə bağlı bir övlad olub. Hərbidən özü, məsələn, vətəndən özü canın qoyan uşaq idi. Çox həssis. Dedikdə biz də bir qapıya gedək, səni evləndirək yaybala. Dedi, darıxmam ama. Tək düşüncəsi torpaqlarımızın azad olunmasıydı Xalidin. Ona görə də hərbi xidməti başa vurub evə qayıdandan sonra atasına müddətdən artıq hərbi qulluqçu kimi vətənə xidmət edəcəyini deyir. Atasına icazə aldı kimi hərbiyə getmək istəyirəm. Gəldi hərbiyə girdi. Gedəndə pilləkanda da üzümdən, alnımdan öpdü. Dedim, amma darıxma, hər şey yaxşı olacaq. Axşam olanda saata baxıram, elə bildim qapını açıb girəcək. Bir də görürsən ki, elə bil məni ilə danışır. Döyüş oğul, döyüş əskər. Döyüş qalib olana can. Bu müqəddəs amalla yaşayırdı Xalid. Xalidin mən deyərdim ki, iki ürək var idi. Biri ailə ürəyidir, biri vətən ürəyidir. Bunu tam məsuliyyətimlə deyirəm. Hərbiyə işləməyə gedəndə o mənə dedi ki, bir dənə sən məni köməkli ilə hərbiyə düzəlim. İnşallah dedi, bir neçə aydan sonra sənə medal gətirəcəm. 27-si hamıya zəng vurdu, mənə, digər qardaşlarıma, valideynlərimə zəng vurdu, halallıq istədi bizdən. Öz əskəri var idi. Əskəri ilə mən münasibət belə əlaqə saxladıq, ondan danışdıq. Əskəri dedi ki, yəni siz elə bilməyin ki, Xalid elə belə şəhid olub. Xalid çox gözəl ruh yüksəliyi ilə döyüşürdü. Bir neçə ermənini məhv eləmişdi həqiqətən. Xalidin şərəfli döyüş yolundan hər kəs qürurla danışır. Oğul vətən üçündür deyir doğmaları. Yaşam səbəbimiz, tərzimiz bu şəhidlərin sayəsindədir. Biz hər şey onlara borcluyuq. Xalid mənə xalı oğlu yox, qardaş olub, hərbiçi yoldaşım olub. Ən axırda ayın biri mənə deyir ki, özünə yaxşı bax, salamat qal, bəs ola bilsin mən şəhid olacam. Hər evdə, hər ocaqda sanki igidlər yetişdirib mərd xalqımız. Dayısı Zabit Nəbizadə də fəxirlə danışır bu ocağın qəhrəmanından. İnsanları, sənət adamları bizim də silahımız, səsimizdir, qabalımızdır, tarımız, kamançamızdır. Və mənim də fikrim var idi və dəvət də almışdım ki, gedib cəbhədə bir soldatlarla görüşmək, yəni tar kamançasız gedib belə dəmiyə doxuyacaqdım orada. Axşam zəngləşdik ki, sabah inşallah çıxırıq. Elə bil ki, saat 4-5 arası zəngləşmişdi. Saat 9-un yarısıdır biz xəbər çatdı ki, bəs bacı oğlunun cənazəsi gəlir. Bir xalq arasının başda oğlu kimi yox. Bir vətənpərvər insan kimi, vətənpərvər hərbiçi kimi, necə deyim sizə, hər şey üzdə olan bir evlad kimi orada çəkilmişdi o klipə. Allah Teala o klip sahibinə də can sağlığı versin ki, yəni bir yadigar kimi biz üçün qaldı da. Sonuncu dəfə Şəmistan Əlzamanlının klipinə bir əskər kimi çəkilmişdi. Sanki hər şey klipdə baş verdiyi kimi olacaqdı. Xalid Məcnunov haqqımızdır böyük zəfər dedi və haqqı olanı da aldı. Hara getsən öz elindir, Şuşa sənin, Laçın sənin, Şuşa sənin, Laçın sənin, öz torpağın, öz evindir. O klipin də quruluşu elə idi ki, elə bil ki, orada o uşaqların hamısı şəhid olunmalıdır.
Çünki əvvəl hamısı ocaq başında oturublar, sonra ocağın sönməsi, oturduqları yerin boş qalması, bu gitaranın yerdə tək, tənha, yiyəsiz qalması. Ölümündən sonra ona verilən medal isə Xalid Məcnunovun şəhidlik zirvəsinə verilən ən yüksək qiymət oldu. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər, qaldır zəfər